Azərbaycan Tibb Universitetinin tibb elmlər namizədi Dosent Şölə İsmailova vəfat edib. Mərhum elm adamı ötən gün 91 yaşında vəfat edib. Şölə İsmailova 1933-cü ildə Qazax şəhərində andan olub. 1941-1951-ci illərdə Qazax şəhər bir saylı orta məktəbdə oxuyub və məktəbi qızıl medalla bitirib. 1951-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutuna qəbul olunub. 1957-ci ildə oranı fərqlənmə diplomu ilə qurtarıb. Təyinatla Bakı şəhəri doğum evinə həkim təyin edilib. O, 1977-ci ildə Azərbaycan Dövlət Tibb Universitetinə asistent seçilib və 1978-ci ildə Kazan şəhərində disertasiya müdafiə edərək tibb elmləri namizədi alimlik dərəcəsi alıb. 1981-ci ildən bu günə kimi Azərbaycan Dövlət Tibb Universitetində mamalı ginekologiya kafedrasında dosent kimi çalışır. Həmçinin həkimlik fəaliyyətini doğum evində davam etdirir. Şölə İsmailova 1961-ci ildə ali dərəcəli həkim, 2008-ci ildə isə Respublikanın əməkdar həkimi kimi fəxri adlara layiq görülüb. Onlarla elmi məqalənin səmərələşdirici təklifin müəllifidir. Bir sıra dövlət və hökumət mükafatları var.